Salam hər kəsə, mən Fəxri Əsədov və yeni videomuza xoş gəldiniz. Hal-hazırda Qazaxıstandayıq. Keçən videomuzdan artıq bilirsiniz, amma Qazaxıstana gəlib maraqlı bir şeylər tapmağa çalışdım və bu günləri sizlər üçün McLaren 720S incələməsi gəlir. Onlar daxilində bir şeylər çəkməyə çalışırıq sizlər üçün. Bu günləri yanımızda dediyim kimi McLaren 720S-dir. Tam yeni avtomobildir. Demək olar ki, sıfırdır da yəni yürüşü o dərəcədə və avtomobilimizin ilk növbədə rəngi çox xoşuma gəldi. Belə deyim, purple rəngləri, rəng olaraq desək və avtomobili biraz sürdüyü, test elədiyi çox maraqlı gedir. Onu deyə bilərəm ki, sıfırdan 100-ə sürətlənməmiz sadəcə 2,9 saniyədir. Bunu nə qədər göstərə biləcəm bilmirəm, amma kitabda bax elə bunu yazıblar. Avtomobilimiz, yadımızda çıxan McLaren incələməsi biz çəkmişdik, amma 720S deyildi, biraz köhnə modeliydi, amma artıq Qazaxıstanda çəkmək qismətimizdəymiş. Yəni, uzun sözün qısası millət. İstədim avtomobilimizin kapotunu açım, o V8 4 litr həcmində 710 at gücündə olan mühərriki sizə göstərim, amma kapot açılmır. Belə bir məsələsi var avtomobilin, ancaq servis də açılır, servis zamanı, belə deyərdim. Bagajı açıb göstərə bilərik, istəsəz, onu indi irəliyən dəqiqələrdə göstərəcəyik. Qısa konkret avtomobillə bağlı onu deyə bilərəm ki, çox yüngüldür, 1420 kg ağırlığındadır, karbon elementlər çoxdur və ən əsası avtomobilimizin ümumi şəssisi karbon monokok olaraq keçir. Karbon monokok dediyimizdə bütün kuzuv, bütün şəssi karbonlandır, ona görə də avtomobilimiz yüngül və sürətlidir. Arxa hissəmizdə isə bizim aktiv spoilerimiz var. İstəsəz özünüz manual olaraq, istəsəz də sürətdə artıq özü tənzimləyir hər bir şeyi. 2 ədəd səs boğucu çıxışımız var. Belə ümumi görüntüdən artıq arxadan baxanda bilirsiniz ki, bu bir McLaren-dır. Yan tərəfimizə gəldikdə isə McLaren-a məxsus olan, bax bu, butterfly deyirlər, yəni kəpənək qapılarımız var. Açılıb bağlanmağına gəldikdə isə bax bu formada bağlayıb, istəsək də, bax, belə formada aça bilirik. Maraqlı elementlərdir və karbon monokok şəssinin bir qismini, bax, bu hissələrdə görürük karbon elementləri. Və avtomobilimiz, belə deyim ki, bir supersport avtomobil olduğuna görə çoxlu bizim burada hava kanallarımız var. Hər bir yerdən hava kanallarımız var ki, avtomobilimizin həm belə deyim, dinamikasına təsir eləyir, həm də ki, avtomobilimizin soyutma sistemlərinə qulluq eləyir, belə deyərdim. Yəni, bütün əylət sistemimiz falan, bax, bu kanallar vasitəsilə soyumuş olur. İçərisinə keçəcək, amma içəridə belə deyim ki, çox da böyük elementlər yoxdur salonda. Alicantara oturacaqlarımız var və sadə bir konsolumuz var ki, hansı ki biz avtomobilimizi ERƏ, ENƏ, DƏYƏ, bax, bu transmisiyaları keçirə bilək. Avtomobilimizi idarə eləyəndə artıq ətraflı onunla bağlı danışacaq. İstəyirəm keçək ön hissəmizə. Deməli, millət, istəyirəm ilk olaraq avtomobilimizin açarını göstərim. Açarı da yaxın planda göstərə bilsək. Belə bir formaladır. Bagajı açır, bu da qapıları açır, bağlayır. Bu qədər sadə. Sadədir və xoşuma gəldi, açıq deyərdim. Avtomobilimizin ön tərəfinə gəldikdə isə konkret bilirsən ki, bu bir 720S-dir. Yenə karbon elementləri ön hissədə biz görə bilirik. Bundan əlavə McLaren loqomuz və avtomobildə gördüyünüz kimi ön hissədə yəni artıq heç nə yoxdur. Hava kanalları var, faralar var. Bir də ki, bizim balaca burada bagajımız var. Bagajı da istəyirəm, açıq sizə göstərim. Burada yüngül var, V5-lərdir, amma balaca, belə deyim, bir çamadanlıq, bir valizlik yerimiz var. Standart, belə deyim, supersport məntiqidir. Balaca bagaj qoyurlar ki, harasa gedəsi olsan, heç olmasa çamadan qoya biləsən özünlə. Avtomobilimizin ümumi xarici görünüşü bu formadadır. Burada da maraqlı kontentlər çəkməyə çalışıram sizlər üçün. Və məncə artıq avtomobilimizin xarici görünüşündən danışdıq, artıq sürüş testinə başlaya bilərik. Let's go! Deməli, millət, hal-hazırda McLaren 720S-in interiyerində eləşmişik. Zahir yanımızdadır, avtomobilin sahibi. Salam əleyküm. Yerlidir, əmoğludur. Deməli,
En süratli superkar çekirik de bugünleri inşallah. İnşallah. Üstüne bıraktık. Ortada salonda o kadar da öyle bir şeyimiz yoktu. Size ne lazımsa o var. Artık içine yoktu. Knopkalarımız da transmisyalarımız değişmek için öne neutral bir de arkaya olarak. Burada maraqlı knopkalarımız var. Onlar hakkında ilerleyen dəqiqələrdə məlumat verəcəm. Ama çok danışmadan məncə ən birincidən elə başlayaq yavaş yavaş sürməyə. Deməli millət, bir bundan əvvəl yadımızdadırsa bir neçə Ferrari modelini çəkmişdik. Dubai'da McLaren MP4 çəkmişdik. Düzdür, o biraz köhnə idi. Yəni bundan eyni tuta bilmərik. Bu həm performans olaraq, həm də model olaraq üst səviyyə sayılır və belə deyim 2017-yə qədər McLaren 650-lər istehsal olunurdu. 2017-dən artıq 720S, 720LT olaraq əvəzləndi, belə deyərdim. Buradan bura sağa da. Okey. Deməli millət, imkan olduğu qədər çəkməyə çalışacağıq. Yəni rolling maşınımızda var çoxdur da, yəni 124Y500. Hələ ki yavaş yavaş gedək. Ümumi istirham avtomobillə bağlı məlumat verim. McLaren 720S-lərdə mənim nə xoşuma gəldi? Birincisi qapıların açılmağı tərzi. Çünki MP4-də bu dərəcədə maraqlı formada açılmırdı açığı. Bir də ki, misal üçün artıq onu düşünüblər. Dubai'da avtosalon videomda yadınızda açsa demişdim ki, qapını açanda burada belə bir boşluq yaranır ki, başınız dəyməsin də belə deyim. Misal üçün burada artıq McLaren bunu nəzərə alaraq belə bir ayırıb rahat formada oturub düşə bilərsən və rahat oturub düşə bilərsiniz maşından. İndi imkan daxilində avtomobilimizi sürəcəyik, yoxlayacağıq. Bütün belə deyim hisslərimi çalışacağım sizlərlə bölüşmüş olum. Vapşı burada rahatdır belə bir maşın sürmək, yollarına falan görə deyirəm. Radarlar falan çoxdur. Dünənlər uşaqlar yaman şey edirdilər ki, radar çoxdur, hər yer radardır. İştiraflar necə? Baha? İştiraflar ən baha 200 dolar. O nə iştirafıdır? Avtoxuliganlıq yoxsa sürət? Yox, deyirəm skorost. Hə, sürət. Yə, sürət. Okey. Burad, hər şeyi bildim. Bunun Pavarotniki buradadır. Düzdür. Maraqlıdır. Mən buralarda fikirləşirdim, knopka kimi bəlkə eləyiblər. Buradan sola? Sola. Tamam. Sakitçilikdir. Çıxa bilərik. Buradan bir yüngül. Onların downshifti üçün ölürəm də millət. Çox pis G yiyirəm hal-hazırda. Elə bil qazı basırsan, ürək falan qalır dalda, sən özün gedirsən. Qəribə. Bu hissiyatı 911 turboda, trekdə bir az hiss eləmişdim, amma yəni belə deyim, 5 metr yol yedmişik, ücə o hissi verdi mənə. Qəşəng. İndi birazdan zahir demiş, sporta atacaq. Bizim bu gördüyümüz priborumuz fırlanacaq. Və sadəcə, belə deyim, neçənci skorusda və hansı abarotda olduğumuzu görəcəyik. Maraqlıdır. Burad, onu necə eləyirik? Brabas. Aktiv. Okey. Lead traction control. Bunu da? Bunu da. Bunu da. Aha, getdi. Bu indi oldu ki, Murskoy. Qəşəng. Qabaqda yolumuz var basmağa. Traction control включadırsan, сразу молли зәнгәлә. Брат, мен ona bilsən nə deyirəm? Allah'a təvəkkül. Allah'a təvəkkül modu. Beyxalarda zətdə M-ləri çəkəndə traction-ı söndürürəm. Prosta çox şey eləmirəm. Çox qorxutmuram ki, məni incitməsin sonra. Bu temadır, brad. Kurkuyla. Ya, bradını. Ha, qəşəng. Yolu ucu tanıdım. Ucu rahatım. Sən ucu mesnəsən. Hə,
Hə, Jümesni. Biraz qalsam Jümesni olacam, narahat olma. İnşallah. Birinci dəfədir gəlirəm bura. Amma xoşuma gəldi. Gəl də. İnşallah. Sən də gəl də bura. Mən inşallah gələrəm. İnşallah. Millət, bir də yadınıza salım. Sıfırdan 100-ə sürətlənməmiz 2.9 saniyədir. Yəni, heç nə. 1, 2, 100. 100-dən 200-ə. 200-ə neçədir? 4.5. Ooo. MPAT Competition Stage 3, 5.5. Yəni F90 Stage 2-də... Bugatti Veyron 5. Ondan da sürətlidir də. Yəni 100-dən 200-ə sürətlənməsi. Bu 4.5. Bəlkə biraz yavaşlayıb, biraz basa. Bax, orada arada mən yox oldum. Yara 140 idi, nə idi, nəsə belə... Hiss elədim ki, başqa söhbətdir bu. Həqiqətən, yəni, özünüz bilirsiniz ki, bəzi məndə incələmə videolarında elə olur ki, tam avtomobili ifadə eləyə bilmirəm sizlər üçün ki, bu necə yaxşıdır, nə dərəcədə gedir. Bax, bu da həmin avtomobillərdən biridir. Gərək sürüb biləsiniz. Sürmədən mən deyə, nə qədər mən desəm ki, bəs gedir, əla gedir, qəşən gedir, amma tam o hissi promoya ötürə bilmirəm, çox heyif ki, arzusunda olanlara qismət, belə deyim. Murad, məndə olsa bu heç bək sürmərəm, ancaq downshift eləyərəm bütün günü. Zın, zın. Traction-ı hiss elədim orada. Yüngül şeydə, daroşqada yüngül oynatdı bizi ki, ağıllı ol. Avtomobili sürdük. Qəşəng, maraqlıdır. İndi istəyirəm biraz yavaşlayaq, rahat söhbət eləyək. Onun üçün bunu geri, bunu da geri, aktivi də söndürürük. Və həyat normallaşır bizim üçün. Artıq rahat söhbət eləyə bilərik. Konfort. Üçü oldu konfort. Üçü oldu şəhər maşını. Nə xoşuma gəldi Zahir, açıq deyim. Maşının rəngi çox qəşəngdir. Misal üçün, bizdə çox vaxt ağ-qara maşınlar alırlar, rəngli maşın çox almırlar. O söhbəti çox xoşuma gəldi. Plus da ki, interiyerdə olan detallar mənim çox xoşuma gəldi ki, sarı işləmələr və Alicantara eləyir. McLaren bir çox modellərində Alicantaradır, o heç. Amma bu sarı interiyer elementləri çox xoşuma gəldi. Sən də bugün sarı kofta giymişsən, Murad. Konkret salona uyğun. Vabşi, mən niyə belə aldım? Aha. Məndə... A, 4x4, bəlin vayın. Mən özüm eləmişdim. Aha. Düz polonsuz borka. Bunu bu formada alırsan, yoxsa sifariş verirsən ki, bu rəngdə olsun, salon bu rəngdə olsun, yoxsa necə? Aaa, fiyaliyyət bu. İndi sənə göstərərəm salonu, bax. Oy da, çox qəşəngdir. Çox qəşəngdir bura. Millət, bu da sizə McLaren 720S incələməsi. Bilmirəm nə qədər yaxşı oldu, nə qədər pis oldu. Əlimizdə olan imkanlarla bunu eləyə bildik. Videomuzda bu qədər idi. Videomuzu bəyənməyi, kanalımıza da abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.